Videonu izləyən hər kəsdən videonu bəyənib paylaşmağı xahiş edirik. Sənin balamı həmin tutub. Ayını da tanıyıram, ayını da tanıyıram. Bilirəm, yəni sənin evdə var sənin. Bir-birimizin qusurmanıdır. Əsəb gəl. Bir dəqiqə, yavaş danış, yavaş danış. Mən burada deyirəm, bunu keçirəm. Salam ələküm. Necəsiniz? Mənim balam iki gün bunu aparır. Heç bir şey, iki ay yad olmadan. Heç bir şeydə. Vay qərarda yazır. Mənim oğluma yeri yoxdur. Sən bunu başa düşürsən? Oğlum məzuniyyətdə olur. Yazır ki, ağzına gələn yazır. Yox, üzünü çiçək. Ha, Zakir Qaranov. Axı olubdur, müddətdən artıq hərbi xidmət olubdur. Bir dənə dəlisiz, sübutsuz xidmət edib. Mənim oğluma 5 dəfə təşəkkürnamə alın mənim balam. Mənim qarşıma bir dənə, bir belə dəli sübutum var idi. Bax buna, bura, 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 bax. Buna kim baxacaq, heç kəs baxmır axı. Bütün dəli sübutları bura baxacaq. Qabula, qabula gedək, qabula. Axı, yoxdur qabul, qadamın hamısı dəli sübut dəlimdə. Axı, baxmırlar. Bax, yazır ki, Tron İbrahimin şübhəsi əsasında. Tron İbrahim mənim oğlumu tanımır, Ərzəsi əlimdədir. Yazır ki, Tahir Əhmədovla Zeydiroğlu Sultanı, elə oğlum. Nə Zeydiroğlu Sultanı? Mənim oğlum, bax, bax, burada əl yazması altından qolu özü təsdiqləyirəm. Kim baxacaq, qadan alır? Gedək qəbulda dedi onlar. Hanı ilə millər axı gəlir. Gedək eləyəcək. Kim eləyəcək mən? Mən deyirəm, geçin, kimsə mən telegram alarım. Və 50-dən 100-ə təmən telegram, biz çək prezidentlər, biz indi telegram alarım. Hər yerə var telegram. Harada, gəlmişdim, yazarmadınız sözümü deyə. Bu ne orada gəlmişdir sizin fikriniz nədir? Bu cəmat deyəcəm, səhətdən hadisəm, orada səncəyə. Mən prezidentlərə izləyirəm, maa signal verir. Necə signal verir? Telegram alar bunu. Səsimə eşidən yoxdur. Ay xalq, mənə kömək edin. Kim Azərbaycanlıyam, kimsə deyir mənim qeyrət. Var, şərəfim var. Mən Azərbaycanlıyam, bizə kömək eləsin, qadın qalım. Nəyəsin? Parkda baxmış, gedik qəbula, qəbula. Gedik qadın, gedik. Gəlin, aparın qəbula, nə deyirəm ki? Məllə qəbula, sizə gəl. Hər ay mən gəlməliyəm, fəyəni qayıtmalıyam, dalaq olun. Gedik sizə gələrsiniz qəbula. Biz buradan, biz bunu bir dənə çəkib buraxırdıq olalım. Bir dənə nə var ki burada? Başqa bir şey var. Ya, imkan verdiniz ki. Adı iki kəlmə danışacaqsınız. Nədənli? Mənim şikayətim. Biz qəbul eləmirlər. Kim? Biz aparatımdan. Gəl, gəl. Şikayətim atırlar içəri. Dərisi sübutsuz. Afaqdan. Qəbul eləsələr, qəbula salacaq. Qəbul eləməsələr nə olur? Qəbula yazılır. Qanlı şəkildə qəbula yazılır. Nə qədər ay oduq, qoduq, oduyuq. Nə qədər ay oduq, çildir, çildir. Yollardan dilənçi gününə qalmışam. Hep ay bala, çildir. Yavaşdan, çildir. Yavaşdan. Mən uşağımı haqsız yerə tutub, birinci günlə nə vaxta kim olacaq ki, qəbul eləsələr olacaq, eləməsə olmayacaq. Nə vaxta kim olacaq bu? Bu nə vaxta kim olacaq? Hərbi xəbərlərin yazdı. Hikmət Həsənov, general Hikmət Həsənov. Yazır ki, bura yaz, 3 ildir hürürsün. Hürürsün, hürən onlarla bir şey yanalar olsun. Ayman, salam edəkim, nə olacaq? Mən ağaq, ürün içərimə də çəkdim, mən ağaq. Bir gün içəri bu sözü. Buyur, deyir sözü. Dedi, mən o gözü. Deyir ki, qəbul et edir, elə biz çıxın gedir. Üç şündür, niyə mən o oğlan dedi, bax, oğlan dedi. Mən burada belə əlimi çıxın. Keçən ay 27-sində gəldi, yox, həmişə ayın biri olubdur. Keçən ay 27-sində olubdur. Mənim xəstə qızımın baxımsızlığına ikinə bula, yerə onu öldürdülər bu uğraşlar. O sözləndə bu. Baharı, Natiq Quluzadənin saxlayan bibisi öldü. Çartda da öldü. Anası çartda da öldü. Bizi bir-bir öldürmək istəyirsiniz hamımızı. Ben yox, ben kəsilirlər ki, sən kəsilməsən kəsilirlər da falan. Qərib kəsilirlər də. Mən sizə sübutla deyirəm ki, baxın ki, qərib kəsilirlər. Siz nə deyirsiniz qadan alın? Mən sizə sübutla deyirəm ki, qərib kəsilirlər bizə. Azərbaycan xalqına divan tuturlar. Ben siz nə deyirsiniz? Əsgər əzabitləri heç nə hiss edin ki, şəhər. Siz nə başa düşmək istəmirsiniz? Niyə? Mənim oğlum qoxusunuz, zabit.
Dövlətimizin nə haqqı var? Batıbla çərəcə olan ayıb olmur. Heç ayıb olmur. Sizin metanınızda yaraşmırsa bu hadisə nə eləyirdilər? Mən tərk etmişə uyğundur ki, nə haqqdan ayıb. 3 il aylığı gözləyək yoxlarını oğlanı gətirən oğlan. Hay əlinə. Şahid. Qara gedirik. Biz ağa qapı. Niyə durmayalım? Mema. Hürən hekmətin anasıdır, onu yazanın anası faizlidir Hürən cəndabası. Onu əmir verən oğraçdır Hürən. Sən kimi arxalanmısan belə belə? Mənim nəyə görə? Ay şərəfsiz Əliyə bə. Kim arxalanacaq? Mən bu xalqı sevən, bu dövlət üçün canla keçən bir ailəyik biz. Mən niyə incidirsiniz bizi? Siz dözərsiniz orada yazılanlara, bana. Siz dözərsiniz orada yazılanlara. Ben deyirəm, hikmət edirəm. Şərəfsiz hikmət. Tofiq Şah Muradın hədəfi ki, şahından öldürəcək, öz qızını öldürəcək. Bax, həyatı dəyir ki, budur. Niyə qatillər ortalıqda gəldi? Ki, şərəfsiz hikmət. Bu qatillər niyə ortalıqda gəldi? Hər balalarımızı öldürəm, özü öldürməni hədəliyik deyəm. Videolarımızdan anında xəbərdar olmaq üçün kanalımıza abunə olub bildiriş butonunu açmağı unutmayın.